Ailenin adını taşıyan Şəhid Hacı Murad Hüseynoğlu 19 noyabr 1960-cı ildə Füzuli rayonundan adam olmuşdu. 23 Ağustos 1993-cü ildə Füzuli rayonu işğal olunarkən ailəsi ilə birlikdə köçkün kimi Bakıya gəlmişdilər. Elə həmin vaxtdan Bakı şəhəri üzrə təhsil idarəsi 116 nömrəli tam orta məktəbin coğrafiya müəllimi vəzifəsində çalışırdı. Daha sonra könüllü olaraq müharibəyə getmiş, Qubadlı, Laçın, Zəngilan rayonlarında gedən döyüşlərdə qəhrəmancasına vuruşmuşdur. 7 noyabr 1994-cü ildə Füzuli rayonunun Kürmahmudlu kəndində mənfur düşmənə qarşı qəhrəmancasına vuruşmuş, mühasirəyə düşmüş, daha sonra isə şəhid olmuşdu. 12 noyabr 1994-cü ildə Şəhid Murad Hacıyev Şəhidlər Xiyabanında dəfn olunmuşdur. Daha sonra isə 1995-ci ilin yanvar ayında Şəhid Murad Hacıyevin dəfn edildiyi 116 nömrəli tam orta məktəb onun adına verilmişdir. Dinlə məni, düşün biraz, minlərin son nəfəsiyəm. Bugün torpaq altında yatam, həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an, keçsə də uzun zaman, düşmənə dil edən aman, o ordunun məkkəsiyəm. Bugün torpaq altında yatam, həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş, cəsarətli o mərd durur. Kiməsə o tez unudulmuş, həmin şəhidin səsiyəm. Mən yetim qalan uşaqların, mən odu sönmüş ocağım. Mən namusu Qarabağın, Şah babamın nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Kim deyir şəhidlər ölür yalandır, şəhidlər torpağa yeni can verir. İllərdir yaralıydı Qarabağ, şəhidlər qazilər ona qanlı.